Bakını xilas edən Xəzri olub. Bir vaxtlar Buzovnadan Əsən Xəzri Azərbaycan futbolunda iz qoydu. Bu ara kəndlərdən Buzovna futbol lideri olub. Vaxtı ilə çempionluğa oynayan. Buzovnaya görə oynamışıq. Sən bu küçəyə çıxanda adama deməsinlər ki, niyə oynamırsın? Olanın 32 sponsor olalar. Bizim bir sponsorla biz UEFA-ya gəlmişdik. Azərbaycanı Avropada təmsil edən. Bax, bu qırağlar, döyrəmə hamısı, millət hamısı, bax, belə, anşılar qoxurdu bu. Buzovnaya bayram yaşadan komanda. Stadionda həminki gün toy bayram edir, bizim üçün qurbanlar kəsildi. Və yaşayan ümidlər. Hər hansı bir uşaq futbolunda diqqət varsa, orada inkişaf da olacaq, orada nəticə olacaq, hər şey olacaq. Xəzridən Xəzriyə sənədli filmində tezliklə. Buzovnada həmişə futbol olub, inşallah olacaqdır.